İstifadəçilər üzərində işlərini tam bitirmədikləri slaydlar haqqında xatırlatma yaratmaq üçün qeydlərdən istifadə edə bilərlər. Qeydlər slayddakı hər hansı bir sözə, sözdəki hərfə və ya bütövlükdə slayda birləşdirilmiş kiçik çərçivələrdə olan məlumatlardır. Bu cür qeydlər hazırlanmış təqdimat faylına resenziya və rəylərin verilməsi üçün də istifadə edilir. Qeydlərin yaradılması və redaktə edilməsi çox asan bir əməliyyatdır və onlar sizə təqdimat faylını hazırladığınız zaman çox kömək ola bilərlər. Slayda qeyd əlavə etmək üçün ilk növbədə slaydı seçin. Əgər bu slaydda yarımçıq qalmış işləriniz varsa, sonradan işinizi davam etdirmək üçün qeydlər sizə bir xatırlatma rolu oynaya bilər. Bunun üçün slaydı seçib, review bölməsinə daxil oluruq. Buradan isə Comments qrupunda yerləşən New Comment əmrini veririk. Slayda mətn əlavə edə biləcəyiniz kiçik çərçivə açılacaqdır. Mətni daxil etdikdən sonra sıçanın sol düyməsi ilə çərçivədən kənarda bir dəfə basın. Çərçivə gözdən itəcəkdir və yerində isə kiçik ölçüdə üzərində istifadəçinin adının baş hərfi və qeydin sıra nömrəsi olan düymə yaranacaqdır. Bu düyməni slayd üzərində istənilən yerə yerini dəyişə bilərsiniz. Üzərində bir dəfə basaraq qeydi oxumaq olar. Yazılmış qeydi redaktə etmək üçün isə onu seçib ya comment qrupunda olan edit comment ya da üzərində sağ düyməni basaraq açılmış menüdən edit comment əmrini vermək olar. Qeydi silmək üçün isə onu seçib yenə də Comments qrupundan Delete əmrini verə bilərsiniz. Təqdimat faylının slaydlarında olan bütün qeydlər arasında keçid etmək üçün Comments qrupunda olan Previous, yəni əvvəlki, Next isə növbəti qeydə keçid etmək üçün istifadə edə bilərsiniz. Hal-hazırda bu düymələrin aktiv olmamasına səbəb təqdimat faylımızda qeydlərin olmamasıdır. Bundan əlavə, istifadəçilər öz qeydlərini həm də proqramın iş sahəsindən aşağıda burada apara bilərlər. Buradan istifadə etməklə hər bir slayda ayrılıqda qeydlər əlavə etmək olar. Bu qeydlər slaydlar göstəriş rejimində olduğu zaman görsənmir. Amma əgər slaydların çap olunduğu zaman qeydləri ilə birlikdə çap olunmasını istəyirsinizsə, print əmrini verdikdə Settings qrupundan bu düyməyə basaraq açılmış menüdən
Not Page seçimini edib Print düyməsinə basa bilərsiniz. Bu qayda ilə slaydlarınız onlara əlavə edilmiş qeydlər ilə birlikdə çap olunacaqdır.